Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Bari'il halâigi ecma'in. Ba'isil enbiya'i vel mursalin. Khâligis semavati vel arazin. Summa salatu ve salamu ala seyyidina ve nebiyyina ve mevlana. Ebil Gâsimi Mustafa Muhammed. Sallallahu aleyhi ve aleyhi ve sellem. Ve âlihi tayyibine tahirine al-ma'sumin ve la'natullahi ala a'daihim ecma'in min al-ana ila qiyami yevmiddin. Allah insanı ibadete davet eliyende istiyor insan ağılla Allah'a ibadet eləsin. İnsan əqlani şəkildə Allah'a ibadet eləsin. Allah insanı dəvət eləyəndə şuurlu şəkildə, ağıllı şəkildə ibadəti istəyir insandan. O şeyləri ki Allah insana haram eləyib, onların insanın ağlı ilə işi var. O şeyler ki bizim için haram olunub, onlar bizim ağlımızın işlemeyinə mane olur. Onlar bizim ağıllı yaşayışımıza mane olur. Ve o şeyleri ki Allah insana vacib eləyib, onların da insanın ağlı ilə işi var. O vaciblər ki bizim için əmr olunub, onlar bizim əqlimizin inkişafı üçündür. Ağıllı yaşayışımızın nəticəsi üçündür. Necə İslam zahiri nəcasətə hərisdir, insanın gərək ibadət eləyən insanın gərək ibadət elədiyi yer pak olsun, paltarı pak olsun, bədəni pak olsun. Zahiri nəcasətə hərisdir ki, insan əgər nəcis olsa hər hansı bir bədəni, paltarı, məkanı, insanın ibadəti batıl olar. Zahiri nəcasət mühümdür. Eyni eləcə də həm də insanın batini nəcasətinə hərisdir. Necə zahir nəcis olsa insanın əməllərini xarab eləyəcək, batin də nəcis olsa insanın əməllərini xarab eləyəcək, körləyəcək, batıl eləyəcək. Eğer insanın iç dünyası nəcis olsa, bulaşsa, necə paltarın bulaşsa, qıldığın namaz batil olacaqsa, ruhun da, qəlbin də günaha bulaşsa, nəcisə bulaşsa, o qəlblə elədiyin ibadət batil olacaq mənəvi baxımından. Və batin körlandısa, insanın ağlı aradan getməyə başlayır. Zahiri nəcasət ancaq insanın əməlini batıl eləyirsə, mənəvi batini nəcasət həm də insanın ağlını get-gedə əlindən almağa başlayır. Ağıllı yaşayışını əlindən almağa başlayır. İmam Rıza əleyhissalam bir qısa bir hədisində böyük fəlsəfi yükü olan bir cümlə buyurur. İmam buyurur, günah eləyən insan səfihdir. Niyə səfihdir? Səfih kimdir? Səfih ağlı naqis olan adamdır. Biz günah eləyən niyə səfihdir? Çünki buyurur, çünki günah yavaş-yavaş insanın ağlının əlindən almağa başlayır ona görə. Ağlı olan insan, şuurlu olan insan, ağıllı yaşayan insan günah eləməz. İnsanın düzgün şəkildə dünyada yaşaması üçün əqlani yaşaması şərtdir. Ağıllı yaşaması şərtdir. Və əqlani yaşamaq üçün isə elm şərtdir. Ağıllı yaşamaq istəyirsənsə, gərək elmli olasan, gərək məlumatlı olasan. Elm bir nurdur. İnsana yolu göstərir. Hara getməlisən, onu göstərir. Kimlə getməlisən, yolu getmək tək məsələ deyil. Gərək baxıb görürsən, bu yolu kimlə gedəcəksən, kim səni bu yolu aparacaq.
bu yolda getmək, bu yolun nəticəsində sənə nə vəd verirlər? Onlara gərək baxasan. Elm bu mənada nurdur, bunları sənə göstərəcək. Yol getmək istəyən insanın gərək elmi olsun. Elm olandan sonra insan əqlanı yaşaya biləcək. İnsan gərək Allahın insanın fitrətində qoyduğu şeylərdən xəbər olsun. Allahın bizim fitrətimizdə qoyduğu şeyləri gərək biz bilək. Allah bizim fitrətimizdə bir neçə şeylər qoyub. Biz gərək o fitri olan hisslərimizi bilək. Bilək ki, onların tələblərinə cavab verə bilək. Ümumiyyətlə, insanlar iki hissəyə bölünürlər. Bəzi insanlar var, onlar bu zahiri yaşayışları ilə razılaşıblar. Zahiri dünya ilə, zahiri bu dünyanın rəngi ilə, bəzəyi ilə, ləzzəti ilə, gözəlliyi ilə, bunlarla razılaşıblar, kifayətləniblər. Müvəqqəti rahatçılıq olsun, müvəqqəti ləzzət olsun, müvəqqəti aldadıcı izzət olsun. Ki, özümü izzətli hesab eləyim. Elə bilirəm, hamı ayağıma durursa, elə bilirəm, doğrudan da mən hörmətli adamam. Hamı mənə deyir ki, sən çox ağıllı adamsan, çox düşüncəli adamsan, çox savadlı adamsan, çox bacarıqlı adamsan. Elə bilirəm, doğrudan da mən, həqiqətən də mən bacarıqlı adamam. Bəzən ətrafımızdakı insanların yersiz tərifləri bizi bədbəxt edir. Biz axırda inanırıq ki, həqiqətən də mən bu istedadın sahibiyəm, amma həqiqətdə o məndə yoxdur. Bəzən ətrafımızdakı insanlar bizə o qədər tərifləyirlər ki, biz elə bilirik, biz idarəçiliyi də bacarırıq, biz ictimai işləri də bacarırıq, biz ictimai təhlilçiyi, başqa-başqa şeylər. Bəziləri bir hissə insanlar bu cürdür, zahiri, o müvəqqəti şeylərlə razılaşıblar. Şuarları budur ki, qoy mən burada rahat yaşayım. Qoy mən burada istədiyim kefi görüm, ləzzəti görüm. Yox, gedərəm orada əziyyət çəkərəm. Bu insan məlumdur ki, yolu itirib. Bu insan məlumdur ki, fitrətinin səsindən xəbəri yoxdur, fitrətinin sözündən xəbəri yoxdur. Fitrətin səndən nə istəyir? Bunları heç eşitmir bu adam. Çünki fitrətinin istəyini tapa bilməyib bu adam. Fitrətin istəyi bu deyil ki, müvəqqəti rahatçılığın üçün yaşa. Fitrətin istəyi budur. Fitrət nə tələb eləyir, bu onu bilmir. Ona görə bu vəziyyətdədir. Burada günahla özünü bəziyib, 5-10 nəfərin gözündə özünü gözəl hesab eləyəcək, elə biləcək ki, elə həyat bundan ibarətdir. Yaşayışın hədəfi bundan ibarətdir ki, sən get zahirivi bəzə, cəmat sənə bəh-bəh desin, ömür də keçsin, qutarsın. Elə bilir, elə həyat bundan ibarətdir. Bəziləri bu qədər başa düşür. Bəzi insanlar var, öz fitrətlərinin istəyinə cavab veriblər. Bax, böyük insanlar bulardılar. Bunlar fitrətin səsini eşidiblər. Və fitrətin o sözü ki, ondan istəyib, o fitrətin istəyinə cavab verib yaşayıblar. İnsanın fitrətinin tələblərindən biri budur ki, fitrət insana deyir ki, başqasının dərdini öz dərdin bil. Başqasının ehtiyacını öz ehtiyacın bil. Allahın görmək istədiyi mömin bu cürdür. Bizim hədislərimizin çoxsunun, əksəriyyətinin məzmununu yıxsaz bir yerə görəcəksiniz, deyir ki, məsumların sözləri budur ki, qonşusu ac olan, özü evdə rahat yatan bizdən deyil. Bu məzmunda nə qədər bizim hədislərimiz var? Bu hara insanı istiqamət verir? Ora ki, başqasının dərdini öz dərdin bil. Əgər onun dərdini, özün dərdin bilməsən, məlumdur, sən fitrətimin səsini boğursan orada. Çünki sənin fitrətinin istəyi budur ki, başqasında bir dərd görsən, öz dərdin qədər yan onun dərdinə. Məsumlar bu cür yaşayıblar. Onlar başqa bir dərdli insan görəndə özləri rahat ola bilməyiblər. Nəinki bu məntiqlə kəşib, mən başqasının, məsələn, uşağını görəndə, görür ki, bu bədbəxt olur.
təsir eləmir. Amma o əməli öz uşağı eləsəydi, gəlib gecə gözünə yuxu getməz. Dərddən yata bilməz. Başqasında görəndə də bu huzur olasan gərək. Dinin istəyi bizdən budur. Fitrətimizin istəyi bizdən budur. Ravi deyir, mən gecə rəhbədə idim. Gördüm, Həzrət Əli Aleyhisselam boş bir torba ilə daxil oldu içəri. Daxil oldu. Gördüm ki, başa düşdüm ki, bütün fəqirləri gedib dəyib, ziyarət eləyib, ehtiyacların qarşılayıb. O insanlar ki, həsrətdirlər qapılarını bir nəfər açsın. O insanlar ki, həsrətdirlər biri bir gətirsin, bir şey versin. Qapısının döyülməsinə həsrət olan insanlar var. O gedib olan qapısını döymək lazımdır. Deyir, gördüm ki, Həzrət Əli onların qapılarını döyüb, onların o azuqələrini, ərzaqlarını verib, boş torba ilə daxil olub içəri. Gəldi, deyir, çiynin qoydu divara, Allahla danışmağa başladı. Gördüm, deyir, ilahi, İlkəş biləydim mənə nə gözlə baxırsan. Allah deyir. Əməli eləmək tək məsələ deyil. Məsələ budur ki, Allaha müəyyən eləyəsən ki, Allah görürsən, mənə nə gözlə baxırsan? Rəhmət gözü ilə baxırsan? Qəzəb gözü ilə baxırsan? Deyir, gördüm, Əli Aleyhisselam nalə eləyir ki, Allah görürsən, mənə hansı gözlə baxırsan? Bulardı ki, əliyini qaldırıb o əzəmətə. Bulardı ki, əliyini əli eləyib. O məqama çıxardıb. Əməli eləyəndən sonra qürur gəlməsin. O əməli eləyəndən sonra yerini qürur tutmasın. Eləyəndən sonra gələ deyəsən, Allah görürsən, hansı gözlə mənə baxdın? Hansı gözlə baxırsan? Ayətullah Brucerdi son anları idi, ölüm yatağında idi. Deyir, gördülər, ağlayır. Tələbələrindən biri dedi ki, ağacan, niyə ağlayırsan? Niyə narahatsan? Dedi, da mən ömrüm qutarır, dünyamı dəyişib gedəcəm. Narahatam ki, görəsən, Allahın hüzuruna hansı əməllə çıxacam? Deyir, dedim, ağa, sən deyirsən bu sözü. Bu qədər əməl var səndə. Bir ömür, ömrüvü Əhl-i Beyt marifinə, Əhl-i Beyt məktəbinə xərcləmisən. Ömrün tələbə yetişdirməklə keçib, ömrün İslama xidmətdə keçib. Mədrəsə tikmisən, mədrəsə işlətmisən, tələbə yetişdirmisən, müctehidlər yetişdirmisən, məscidlər tikdirmisən. Ömrün İslamın xidmətində keçib. Bu qədər əməllə narahatsan ki, görəsən Allahın hüzuruna hansı əməllə gedəcəm? Deyir, dedi ki, mən demirəm, əməlim azdır. Əməl var. Amma narahatam, görəsən Allah o əməllərdən neçəsin qəbul edib? Hansın qəbul edib? Birdən gedərəm, Allah heç birin qəbul eləməz. Narahatam ki, bu qədər əməldən görəsən neçəsini Allahın hüzurunda qəbul elətdirə bilmişəm. Bu, o baxışdır ki, Allah mənə rəhmət gözü ilə baxırsan, yoxsa qəzəb gözü ilə baxırsan. Əməl yaxşıdır, amma əməldən sonra gərək bir narahatçılığın olsun ki, Allah sənə mənə hansı gözlə baxır görəsən. Bunlar da insanı əzəmət deyir. Həm başqasının dərdini öz dərdi bilir, eləyəndən də sonra qürur gəlmir yerinə. Baxışı budur ki, görəsən Allah rəhmət gözü ilə baxır ya yox. İnsanlar öləndə iki qism olurlar. Bir qism insanlar, bəziləri ölür, dünyasını dəyişir, heç nə, elə bilir, evdə bir dənə leş düşdü yerə. Heç nə yoxdur. Götür, apar bunu, bastır. Başqa heç nə. Çünki bir şey yoxdur.
bir farklı bir şey eləməyib. Xüsusi bir əməl yoxdur ki, onu Allah yanında üzü ağ eləsin. Yani öldü, apar, bastır. Belə bir əzəmətli əməli yoxdur. Bax, gələk baxasan, ömründə nə iş görmüsən ki, səni Allah yanında hörmət eləsin? Nə iş görmüsən ki, Allah o əməli bəyənib, seçib, saxlayıb, səni o əməllə, məsələn, əzəmətli eləyəcək? Bəzilərin heç nə yoxdur. Ömründə 70 ildə bir dənə əməli yoxdur ki, Allah desin ki, bu əməlvə görə səni bəyənirəm. Bəziləri bu cür ölürlər. Amma bəzi adamlar var, ölürlər, amma həqiqətdə bunlar ölmür. Bunlar sadəcə dünyalarını dəyişirlər. Peyğəmbər ölər, peyğəmbər heç vaxt ölməz. Onlar ki, ömürlərini, həyatlarını İslam'a xidmətdə sərf ediblər, onlar ölərlər, onlar heç vaxt ölməyəcəklər. Əllamə əmini kimi insanlar heç vaxt ölməyəcəklər. Çünki ömrünü İslam'a xəşdiyib, Əhl-i Beytin marifinə xəşdiyib. Bir dənə Əl-Qədir kitabı yazıb ki, misli bərabəri yoxdur. Səfərlər eləyib, aylarla gedib, başqa-başqa ölkələrdə qalıb, axtarıb, hədisləri tapıb. Nəfəsləri bərəkətlidir, ömürləri bərəkətlidir. Gəlir bir dənə deyir, kitabxanaya çıxdım, bir dənə kitab lazım idi, onun da içindən bir ya iki hədis seçməliydim mənə lazım olan. Baxdım, gördüm, kitabxananın mən sadəcə kitabxananı kitablara baxa-baxa belə gəzsəm, bir həftə mənə vaxt lazımdır. Ki, mən elə burada sadəcə gəzim, baxım kitabların adına. O qədər böyük bir kitabxanadır. Qapçıdan da istəyirəm, o nəzarətçidən ki, məni içəri buraxsın, deyir, yox, icazə yoxdur, səni içəri buraxa bilmərəm. Axır nə qədər xaişdən sonra dedi ki, yaxşı, belə bir neçə dəqiqə sənə vaxt verirəm. Gir, əgər tapsan, məsxərə ilə də bir neçə dəqiqəyə burada kitab tapmaq olar. Tapsan, götürərsən, seçərsən. Deyir, girdim içəri, elə bir neçə dəqiqə, məsələn, bir 5 dəqiqə keçmişdi. Çıxdım çölə, deyir, mən gördü, dedi ki, nə oldu, tapdım? Deyir, dedim, bəli, tapdım. Kitabı da tapdım. Açdım içindən o axtardığım hədisi də tapdım. Deyir, bu inanmadı. Yox, necə ola bilər bu boyda kitabxanada? Necə sən heç tanımırsan o kitab hardadır? Deyir, dedim, iki dənə ya Əli xəşlədim. Girdim içəri, dedim, ya Əli, əlim attım. Bir kitab götürdüm, baxdım, gördüm, o kitab ki, mən axtarırdım, o elə həmin kitabdır. Dedim, ya Əli, bir dəfə də açdım, gördüm, elə həmin hədis ki, mən axtarırdım, həmin səhifədir, həmin hədisdir. Yazdım, qeyd elədim, çıxdım. Bunlar ölməyəcəklər. O əməlləri imkan verməyəcək bunlar ölsünlər. Bunlar dünyalarını dəyişəcəklər, amma həmişə diridirlər, həmişə təravətlidirlər. Çünki elm əməllə bir yerdədir. Zahiri iman gətirməkdən insan çıxmasa, insan o həqiqət aləminə daxil ola bilməyəcək. Bu zahiri iman, zahiri halal haramlara riayət eləmək, bunlar bir vaxta qədər, bir yerə qədər yaxşıdır, amma insanı yuxarıya apara bilmir, aparmayacaq da. Allah buyurur, ya əyyuhəlləzinə amənu, aminu. Ey iman gətirənlər, sözüm sizədir, iman gətirin. Ay möminlər, iman gətirin. Axı bu mömindir. Axı bu iman gətirib, iman gətirən insana Allah yenidən müraciət eləyir, deyir, ay iman gətirən, iman gətir. Yəni, ay, onlar ki, ağılları ilə iman gətiriblər. Düşüncə, əqli baxımından iman gətiriblər. Qəlblə iman gətirin. Ya əyyuhəlləzinə amənu bi uqulihim. Ay, əqlləri ilə iman gətirənlər. Aminu bi qulubikum.
qəlbinizlə iman gətirin. O ağlının təsdiqlədiyi şeylər var, ha, dediyi şeylər var, ha. Onu elə-elə qəlbin təsdiqləsin. Ağlın ki, deyir, Allaha təvəkkül eləmək lazımdır. Allahın sözü budur ki, ay ağlı ilə deyən, elə yaşa ki, qəlbin Allaha təvəkkül eləsin. Qəlbin onu təsdiq eləsin. Ay ağlı ilə deyən ki, ruzi Allahın əlindədir. Elə yaşa, qəlbin təsdiqləsin onu. Allah istəyir, qəlb gətirəsən axı. Allaha bu, bizim zehnimizdə olan o məlumatlar var, ha, ki, Allah birdir, tohiddir, şirk eləmək olmaz, Allaha iman gətirmək lazımdır, Allah budur. Bunların hamısına Allah deyir, mənim istəyim budur ki, bu ağlıvın dediyi şeylər var, ha, qəlbin ona iman gətirsin. Mən bunu istəyirəm səndən. İman gərək qəlbə hopsun. Yoxsa o ya əlini biz də deyə bilərik. Dönən ya əli. Bütünə dəyişmir. Bu aləmdə heç nə dəyişmir. Amma bəziləri ya əli deyib girir bir dənə kitabxanaya. Əlini atır götürmək, elə o şey ki istəyirdi onu götürür. Ax, onun ya əlisi ilə bizim ya əlimizin nə fərqi var görəsən? Bir dənə fərqi var. Biz əlini ağlımızda qəbul eləmişik. O qəlbində qəbul edib. Onun ruhu, canı təslim olub əliyə, bizim ağlımız təslim olub əliyə, qəlbimiz yox. Bir naməhrəm gələndə qabaqdan ruhun əgər ona yox deyə bilmirsə, məlumdur, biz İmam Zaman ağanı ilə ağlımızda qəbul eləmişik. Ruhumuz hələ o həqiqətə gedib çatmayıb. İman qəlbə hopa bilsə olacaq hikmət. Ona görə onlar hikmət əhl edilər. Nə qədər ki, elm insanda nəzəri şəkildədir, o elə elmdir. Elə ki, o elm nəzəriyyədən keçdi qəlbə, daxil oldu qəlbə, onda olur hikmət. Elm hikmətə çevrilir. Yəni, onda o elm fayda verməyə başlayır. Xeyri dəyir sənə o elmin. Yoxsa belə min dəfə bil ki, mənim günah eləməyim İmam Zaman ağaya çətindir. Mənim günah eləməyim İmam Zaman ağanı əziyyət verir. Mənim günah eləməyim Peyğəmbərə əziyyət verir. Bu nəzəri şəkildədir, bir şey dəyişdirmir. Elə ki, bu qəlbə hopdu, onda günah qabağına çıxanda bədənin titriyir. Tir-tir əsir günahın qabağında. Niyə? Niyə əsirsən axı? Axı, mən bunu eləsəm Peyğəmbər əziyyət çəkər. Onda insan bədəni titriyir. Həzrəti Yusif Züleyxanın qabağında ki, o günah ki, ona təqdim eləmişlər, bədəni titrirdi. Ki, mən bu günaha gedə bilmərəm. Niyə bilir ki, hə, günahdır, biz də bilir günahdır. Amma onun ruhu başa düşüb o günah nə olan şeydir. Biz elə nəzəriyyəni bilirik. Elm qəlbə hopmasa bir iş görəməyəcək. Bir suyu gətirib qoyarsan gülün yanına, bir güldü, gətir suyu, qoy gülün yanına. Bu elmdir. Elə ki, o suyu götürdün, tökdün gülün içinə, oldu hikmət. Yəni, su nə qədər ki, gülün yanındadır, düzdür, gülə həyat verəcək o su. Amma nə qədər ki, gülün yanındadır, ona həyat verə bilməyəcək. Çünki onun içinə hopmuyub. Yanındadır. Elə ki, onun içinə hopdu, onda başlayacaq ona həyat verməyə. Onu təravət edəcək. Qoymayacaq solsun, ölsün. Qurmağa qoymayacaq. İnsanın ruhu, nə qədər ki, o elm insanın ruhuna hopmuyub, ruh quruyacaq, öləcək, sönəcək. Elə ki, o elm gəldi, töküldü ruha, qəlbə, onda görəcəksən ki, gül kimi təravət doldu. Ətir saçacaq. Allah da demir, elminizlə əməl edirsiniz. Quranda belə danışmayıb ki, hər kəs elminə görə, məlumatına görə əməl edir. Bir dənə ayədir, çox insan bunun barəsində düşünsə, insanın elə dünya və axirətinə bəsdir bu.
insan bu ayənin barəsində bir balaca düşünsə, kifayət eləyər şeytanın o hilələrindən xilas olmağa. O da budur ki, Allah demir, ay insan, sən elminlə əməl edirsən. Yəni, 10 dənə kitab oxudun, 100 dənə kitab oxudun, bu elmi ki, mənimsədin, bu elmlə əməl edəcəksən. Belə söz demir. Qul kullun yəməlu bi şakiləti. Allah buyurur, insan, sən o ruhuva görə əməl edirsən, şakiləvə görə əməl edirsən. Batini vəziyyətin nə vəziyyətdədirsə, əməlin də o vəziyyətdədir. Bu ayənin mənası budur. Bizim daxili dünyamız, ruh halımız, qəlbimiz hansı vəziyyətdədirsə, Allah buyurur, sən o içərində olan vəziyyətə uyğun əməl edirsən. Ola bilər çöldə, zehnində, filosofsan hətta. Amma içərin nə vəziyyətdədir, hansı haldadır? Allah buyurur, o içərin vəziyyətinə uyğundur əməlin, nəinki elmi vəziyyət və uyğun. Sizin əməlləriniz, sizin şakilələriniz uyğundur. Çox əzəmətli sözdür ya bu. Mən bir dənə namaz qılmaq istəyirəm. Ola bilər namaz barədə hədis ayə çox bilirəm. Allah deyir, budur məsələ. Namazın, sənin o ruhuvun vəziyyətindən asılıdır. O namaz nə vəziyyətdə olacaq? Elm görək, əməlsiz olmasın. Əməllə olanda qəlbə hopacaq. Qəlbə hopanda olacaq hikmət. Bu hamımız üçündür. Hər kəs bu mərhələni keçməlidir. Biz hamımız öz bildiyimiz qədər əməl eləsək, elə bu məsələ bizdə həll olar. Nə qədər eşitmişik, nə qədər oxumuşuq, nə qədər bilirik. O bildiyimiz qədər əməl eləyək. Çox istəmirlər. Bizdən çox istəmirlər. Bizə deyirlər, o bildiyivə əməl elə. Bizim problemimiz də elə buradadır. Biz bildiyimizə əməl eləmək istəmirik. Biz elə xoşluruq təzə şeylər bilək, təzə şeylər öyrənək, təzə şeylər bilək ki, gedək başqasına da deyək. Biz bundan ötürüdür. Biz əməl eləmək üçün öyrənmirik, başqasına demək üçün öyrənirik. Əməllə elm bir yerdə olanda, qəlbə hopanda hikmət verilir insana. Şeyx Rəcəbəli Xəyyat bir dərzidir. Yüksək səviyyədə bir elmi də yoxdur. Amma bildiyinin yüksək səviyyədə əmələ keçirilən adamdır. Cəhd eləmir çox şey bilsin, cəhd eləyir bildiyinə yaxşı şəkildə əməl eləsin. Ona görə gəlir, arif olur, hikmət sahibi olur. Ayətullah Ənsari Həmədaninin bir dənə gözəl sözü var, buyurur, o ləzzət ki, arif bu dünyada alır, avam adam onu cənnətdə ala bilməyəcək. Arifin bu dünyada aldığı ləzzəti avam insan gedib cənnətdə ala bilməyəcək. Yəni, o adam ki, həm bilir, həm də qəlbinə hopdur bu şey. İlm, gələk əməllə olsun, onda insana hikmət verərlər. Onda insan hikmət sahibi olar. Və bunun son, gələk insan əvvəldə fitrətinin səsinə qulaq assın. Fitrətinin ehtiyaclarını biləsən, fitrətinin ehtiyacını bilmək üçün ilm lazımdır. O ilmə də əməl eləyəndə olursan hikmət sahibi ki, onda insana o əzəmətli dərəcələr, o məqamlar insana Allah tərəfindən əta olunacaq. Allah bizləri fitrətimizin istəklərinə əməl eləməkdə, yerinə yetirməkdə bizləri müvəffəq eləsin inşallah. İlahi Pərvərdigara, sənə ant veririk. İzzət-i əzəmət və xatir ilahi sənə ant veririk. Allahlığın hörmətinə İmam Zaman ağamızın zuhurun təcil elə. İlahi iltiması dua istəyənlərin hazətlərini rəva elə, ilahi xəstələrimizə şəfa kəramət elə, ilahi pərvərdigara dünya və axirət bizləri Quran və əhl-i beytdən ayrı salma, ilahi dünyada əhl-i beytin ziyarətini, qiyamət günü şəfaətin bizlərə nəsib elə, ilahi yadımızdan çıxan dualar bizim barəmizdə qəbul elə, ilahi günahlarımızın üstündən qələmi əff etək, ilahi tövbələrimizi bizdən qəbul elə,
İlahi Pərvərdigara bu cümə gününü bizlərə mübarək qərar ver. İlahi Pərvərdigara bizləri elm və əməl əhlindən qərar ver. İlahi Pərvərdigara İslam'a xidmət eləyənləri müvəffəq elə, İslamın bayrağını uca qərar ver. İlahi İslam'a xidmət eləmək üçün bizlərə tövfiq inayət elə. İlahi Pərvərdigara vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. İlahi əskərlərimizi, zabitlərimizi yerin göyün bəlasından hifz elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məhşur elə. İlahi yaralı olan əskər və zabitlərimizə tez bir zamanda şəfa kəramət elə. İlahi bu vətənin düşmənlərini zəlil elə. İlahi Pərvərdigara övlad həsrətində olanlar var, onlara əməli salih övladlar nəsib elə. İlahi evi olmayanlara ev nəsib elə. İlahi ailə qurmaq istəyənlərə kömək ol. İlahi Pərvərdigara borcu olanların borcunu qaytarmaqda onlara yardımcı ol. İlahi Pərvərdigara elədiyimiz dualara İmam Zaman ağamızı aminçi qərar ver. İmam Zaman ağamızın zuhurun bizim zamanımızda qərar ver. İlahi sıxıntıda olan möminlərimizin işlərinə İmam Musa-i Kazım hörmətinə fərəc inayət elə. Özlərinə və ailələrinə səbr əta elə. İmam Zaman ağamızın zuhurun təcil elə. Və salamu aleykum və rəhmətullah.